Prezidentin köməkçisi, Prezident Administrasiyası Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Acıyev, Al Jazeera International kanalında Inside Story verilişində Ermənistanın baş naziri Nikol Paşinyanın sabiq diplomatik müşaviri Arsen Xarasyan ilə debata çıxıb. Hikmət Acıyev Ermənistanın gücdən istifadə edərək Azərbaycan ərazilərini işğal etdiyini, işğal olmuş ərazilərdə qanlı etnik təmizləmə törətdiyini qeyd edərək, beynəlxalq hüquqa əsasən Ermənistanın hüquqi məsuliyyət daşıdığını bildirib. Hikmət Acıyev danışıqlar prosesində münaqişənin mərhələli şəkildə həll edilməli və bu istiqamətdə ilkin addımı kimi Ermənistan qoşunlarının Azərbaycanın işğal olmuş ərazilərindən çıxarılmalı olduğunu bildirib. Amma Ermənistanın baş nazirinin ziddiyyətli bəyanatları ilə danışıqlar prosesini pozduğunu qeyd edib. Prezidentin köməkçisi dövlət sərhədinin Tovuz istiqamətində baş verən hadisələr Ermənistanın növbəti təxribatı və hərbi avanturası, mülki insanların Ermənistan tərəfindən qəsdən hədəfə alınması faktlarını diqqətə çatdırıb. Hikmət Acıyev Arsen Xarasyanın Azərbaycanda orduya dəstək məqsədi ilə keçirilən aksiyaları dövlətə qarşı narazılıq kimi qələmə vermə cəhdlərini ifşa edib. Arsen, Azərbaycanda baş verənlərə görə narahat olma. Azərbaycanda hər şey stabildir. Küçələrə çıxan insanların isə yalnız bir çağırışı var. İnsanlar, xüsusilə də məcburi köçkünlər, 30 ildir işğaldan beziblər. Onlar evlərinə qayıtmaq istəyir. Və sizin hökumətin, Ermənistanın işğalçılıq siyasəti nəticəsində öz evlərinə qayıda bilmirlər. Siz məsuliyyət daşıyırsınız. Ermənistan işğalçılıq siyasətinə görə məsuliyyət daşıyan ölkədir. Azərbaycan əhalisi küçələrə çıxıb ədalət tələb edir. Onlar Minsk qrupunun 30 ildir apardığı və heç bir nəticə verməyən danışıqlarından bezib. Bölgədə olan cari vəziyyət budur. Hikmət Acıyev eyni zamanda rəsmi Yerevanın Türkiyəyə qarşı ittihamlarının əsassız olduğunu bəyan edib. Ermənistanın faşist siyasəti yürütdüyünü deyib. Sizin konstitusiyanızda Türkiyəyə qarşı ərazi iddiası var. Siz Türkiyə torpaqlarını dırnaqarası böyük Ermənistanın tərkib hissəsi hesab edirsiniz. Gənc nəsli bu ruhda böyüdürsünüz. Qonşularla nifrət tərbiyə edirsiniz. Bir müddət əvvəl sizin hökumət bunu dövlət təhlükəsizliyi strategiyasına salıb. Bu, rasist strategiyası haqqında sənəddir. Türkiyə Ermənistan sərhədinin bağlı olmasına gəldikdə isə prezidentin köməkçisi Ermənistanın öz ərazisindən hücum edərək Kəlbəcəri işğal etdikdən sonra BMT nizamnaməsinə əsas tutaraq Türkiyənin təcavüzkar ölkə olan Ermənistanla sərhədlərini bağladığını diqqətə çatdırıb.